Şair Nizami Qəribin Köhnə Kişilər şeiri. Bir kəlmə sözünlə qan yatırardı, sözü gəzdirməzdi köhnə kişilər. Canından keçərdi ər meydanında, haqqı əzdirməzdi köhnə kişilər. Bircə nərəsinə nər titrəyərdi, böhtan titrəyərdi, şər titrəyərdi. Şimşək baxışında yer titrəyərdi, gözü süzdürməzdi köhnə kişilər. Üzünün nurunda sabah olardı, qapısı yoxsula pənah olardı. Kəmərdə bəzəyi silah olardı, daşqaş düzdürməzdi köhnə kişilər. Şeiri səsləndirdi Yaqub Mustafayev.